Bu günləri narsistlərdən danışacağıq və xüsusilə vurğunu narsist sevgililərə vuracağım. Maraqlı mövzudur. Narsistlərdə əsas mərkəz onlar özləridir. Biraz ego yüksək olur, amma belə deyim, əslində qınamaq üçün deyil, onların belə olmalarına da bir səbəb var. Narsist doğulmurlar. Onlar elə böyüdülürlər. Onların öz səbəbləri var, belə deyim. Əslində onlarda çox daxildə özünə inam hissi və öz dəyərini hiss etmirlər. Dəyərsiz özlərini görürlər. Və məhz ona görə kənarda mən deyib yaratdıqları bir belə deyim, deyir, güzgüdən və belə toz dumandan ibarət olur onların həyatı. Çünki ancaq müsbət tərəflərdə, məsələn, onları çox tərifləyən insanlar olanda onlar onları xatırlayırlar həmişə. Onları tənqid edənlərə düşmən kimi baxırlar. Və hesab eləyin ki, daxildə onlar əslində səhv eləməkdən də çəkinirlər. Çünki səhv etsə tənqid olunacaq və o daxildəki o boşluq bunu həzm eləməyə hazır deyil. Əsas istifadə etdikləri söz, yeri gəlmişkən, azərbaycanlılar narsistlərin belə deyim, məskəni idi. Niyə desəz deyəcəm, çünki narsist sevir desin ki, sən bilsən mən kiməm. Hətta əminəm ki, aranızda da bunu, bu sözü istifadə eləmiş kimsə var. Hətta söhbət açılsa, heç bəlkə də dayda yoxdur ya ortalıqda. Amma sən bilsən mən kiməm, yəni xeyir ola, sən kimsə məni gözlədirsən. Narsist biraz sevir ki, o ön planda olsun, ancaq o. Onun empati hissi çox zəif olur. Bir başqasının hissini hiss eləmir. Xüsusilə münasibətlərdə fikir vermiş olarsınız, bunu sevgiyə bağlayırlar bəzən, amma əslində elə deyil. Narsist deyə bilər, narsist sevgili deyə bilər ki, bizə sən və mən kifayət eləyir. Yəni, bizə başqası lazım deyil. Sən və mən bəs eləyər. Beləcə o sizi uzaqlaşdırmağa çalışır əhatədən və sadəcə ondan asılı qalmağınızı istəyir. Fikir versəz, bu çox geniş yayılmış bir şeydir. Narsist sizin hisslərinizi, qarşı tərəf narsist isə sizin hisslərinizi hiss eləmir qətiyyən. Siz ona öz kədərinizdən, pis olmağınızdan nə isə deyərsiniz, amma o deyər ki, bunu dərd edirsən özünə, yaxşı görək, sən alıq şişirtmə söhbəti, cəmaatın nə dərdi var, sən gör nədən danışırsan və sizi özünüz haqqında şübhəyə salmış olur. Əslində, gaslighting deyilən bir anlayış da var. Elə bil, Azərbaycanca onu necə tərcümə edeyim, bilmirəm. O, belə deyim, siz daima, sizi qarşı tərəf daim şübhədə saxladır. Məsələn, nəsə deymiş olur vaxtı ilə bir müddət sonra siz deyirsiniz ki, sən filan şey dedin ya da filan şey elədin, deyir, mən elə şey deməmişim. Yo, sən elə gəl. Aa, sən orada o mənanı gör. Ayıb olsun, mən onu o mənada demirdim, mən onu filan deymişim. Sən gör, nə cür adamsan ki, sən orada bu mənanı görmüsən. Və bu tipli danışılaraq sizi qarşı tərəfi özündən şübhə altına salmış olur və siz başlayırsınız düşünməyə ki, bəlkə doğrudan heç o ilə deməyim. Mənim niyyətim nə pisdir, mən onda, məndədir günah, məndədir səhv. Və siz daim o şübhə altına gelirsiniz, özünüz şübhəyə salırsınız və hətta artıq bir müddətdən sonra bunu ailə daxili münasibətlərdə və bu illərlə davam eləyəndə sizə artıq xəstə, özünüz haqqında xəstə olduğunuzu düşünməyə belə vadar eləyə bilir bu tip davranışlar. Və bir etapda siz artıq özünüzü, belə deyim, görmürsünüz, yəni həqiqətən qarşı tərəfə haqq verirsiniz, deyirsiniz, hə, yəqin bu olmayıb, mənə elə gəlib,
bu en bariz belə deyim nümunədir. Okey, belki arada olabilir elə bir hal olsun ki siz neyse yanlış anlayarsınız ve karşı taraf bunu size izah eləyər normal. Hə, bu ayrı məsələdir. Ama çok tez-tez bu hallar devam edirse emin olun ki burada artık belə deyim özünüzden şüpheye düşmeye başlamışsınız ve artık ihtiyatlı olmaya başlayın. Belə deyim, narsist münasibətdəsizsə o hisse gələ bilərsiniz ki belki düzələr, belki keçər və yaxud da onu dəyişdirməyə çalışarsınız. Amma əmin olun ki o özü uyanıb bunu dərk eləməyəcəksə siz o heç vaxt dəyişə bilməyəcəksiniz. Heç vaxt. Yəni ömrünüzü onu başa düşməyə və onu dəyişməyə yönəltsəz bilin ki arada sizin ömrünüzdən getmiş olacaq. Və siz bunu istəyirsinizmi ya yox? Mən burada qeydlər aparmışam bəzilərinə baxım ki unutmayım. Narsa sizin hislərinizi mütləq dəyərsizləşdirəcək, bunu dedim. Və sizi başlayacaq əzməyə. Siz belli bir vaxtdan sonra o qurban hissinə yenəcəksiniz. Və hətta bəzi xanımlar deyə bilər ki, mən əvvəl o qədər özgüvənli idim. Bununla münasibətdən sonra mən sözümü deməyə belə çəkinirəm. Artıq başqa yerlərdə də siz özünüzü ifadə eləməkdən çəkinəcəksiniz, bir də görəsiz. Narsa sizə mənəvi təzyiq göstərəcək. Yəni mütləq deyil ki, bu fiziki olsun. Yox, mənəvi təzyiqi daha çox olacaq. Məsələn, sizə deyəcək ki, görsən, heç kimlə də yola gedə bilmirsən. Hə, heç kim səni sevmir. Sən ancaq elə mənəm dözən. Və bu tipli sözlərlə sizi daima mənə ehtiyacın var, məndən bərk yapış, mən olmasam heç kimsən fikrini sizə aşılayır və siz orada ondan tutunub qalmağa çalışacaqsınız. Eyni zamanda da uğur əldə eləmiş olsanız və orada onun payı biraz varsa başınıza vuracaq mütləq. Başınıza vurma ihtimalı var ki, mən olmasaydım sən kim idin ey? Bu tipli məqamlar. Və ən əsası siz onun sözlərinə yox, etdiklərinə baxın. Ümumiyyətlə istənilən münasibətdə deyilən sözə yox, əmələ fikir verin ki, görün deyilən söz çox şey ola bilər, amma reallıqda nə baş verir ona baxın. Və mütləq şəkildə narsist öz etdiyi əmələ haqq qazandırmış olacaq. Sizə xatırladacaq, məsələn, filan vaxtı da sən belə eləmişdin və sizin bugünkü hissinizi yox eləyəcək, məhv eləməyə çalışacaq. Və ən əsası siz daim qurban hissində dediyim kimi qalacaqsınız və məndə nəsə çatışmır, məndədir problem. Daima özünüzdə şübhədə olacaqsınız və ən belə də bariz çatışmamazlıq hissini sizdə artıracaq narsist belə deyim. Və ən əsası onları değiştirebilmeyeceğinizi anlayın ve bundan sonraya bakın ki size bu tip münasebet lazımdır ya yok.